Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü dərsimiz ekonometrikadan sayca növbəti dərsidir. Unuturam yavaş-yavaş neçinci dərsdə olduğumuzu. Nəsə videodan görəcəksiniz. Deməli, bugünkü dərsimiz nədən ibarətdir? Məcmudan, yəni məcmu təsadüfi dəyişəndən alınan sampled nə deməkdir? Seçmə təsadüfi dəyişənin iki qat strukturu, iki qat qanun uyğunluğu bu formada danışacaq. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və yeni gələn videolara tez əldə etmək üçün zınqırıq düyməsinə basmağa dəvət edirəm. Kitabımız yenə də eyni ilə Introduction to Econometrics Christopher Daugherty'nin kitabıdır. Kişinin haqqını vermək lazımdır. Çünki çox gözəl kitab yazıb və çox da axarlı və arzı şəkildə izah olunub. Və mən çalışacağım ki, sizə, yəni qarşıdakı dərslərimizdə də bu axarlığı saxlayım və daha da bu dərslərə rəng qatım, daha da gözəlləşdirim, sizin üçün daha da rahatlaşdırım. Əziz dostlar, dərsə keçməmişdən qabaq bir faktı izah etmək istəyirəm. Ümumiyyətlə, bir anlayışı izah etmək istəyirəm. Bu nədir? Buna deyilir Big Data. Big data. Big data nə deməkdir? Gəlin onu mən sizə burada qısa olaraq izah edim. Big data nə deməkdir? İndi yazıram burada. Big data. Big data. Big data deyirlər. Big data deyirlər. Fərq etməz. Buna nə deyirlər? Böyük ədədlər. Böyük ədədlər. Yəni Azərbaycanca böyük ədədlər. Düzdür. Yəni bizdə də yəni formalaşıb bu ifadə. Böyük ədədlər yox. Yəni bu bizdə yəni xarici ifadələr dilimizə keçdiyi üçün biz də deyirik big data falan filan bu formada deyirik. Amma Azərbaycan da bunu izah edir böyük ədədlər. Rusça da deyirlər buna большие числа. Yəni böyük ədədlər. Bununla bağlı riyaziyyatdə, xətti cəbrdə, ümumiyyətlə riyaziyyatdə ali riyaziyyatdan söhbət gedir. Universitetlərdə keçilən riyaziyyatdan gedir. Böyük ədədlər qanunu adlı bir bölmə var. Böyük ədəd qanunu nə deməkdir? Ümumiyyətlə böyük ədədlər nə deməkdir? Əvvəl yəni bir əsr, əsr yarım, iki əsr bundan qabaq, ya yarım əsr bundan qabaq fərq etməz. Mən onun tarixləri tam dəqiq olaraq sizə deyə bilmərəm. Nəhərəldə deyək ki, 100 il bundan əvvəlki dövrdən götürsək, biz deyək ki, əhalinin, deyək ki, məsələn, sayını ölçmək istəyirdiksə və ya əhalinin boyunu ölçmək istəyirdiksə və ya əhalinin, deyək ki, ailədəki uşaqların sayını ölçmək istəyirdiksə, bizim üçün çox böyük bir əl çatmaz bir, nə idi bu? İnsanlar üçün əl çatmaz bir bir kəmiyyət idi. Onlar bunu ölçə bilmirdilər. Ölçəndə də müəyyən bir vaxt gedirdi. Bununla əlaqədə çoxlu problemlər yaşanırdı. Amma hal-hazırda bunlar, yəni texnika, texnologiya inkişafı ilə əlaqədar olaraq onlayn şəkildə həm deyək ki, məsələn, şəxsiyyət vəsiqəsi vasitəsilə insanların sayını ölçmək mümkün olur. Həmçinin başqa gözləmlər də mümkün olur. Məsələn, Azərbaycanda bunu Dövlət Statistik Komitəsi və başqa qurumlar edir. Dünya ölkələrində məsələn müxtəlif pollar var. Deyək ki, onlar müəyyən bir belə deyək, sorğular keçirlər. Məsələn, WVC var, World Value Survey var, nə bilim, Gallup poll var, başqaları var. Həmçində UNICEF var. Onlar sorğular keçirlər. Bu sorğular əsasında müəyyən bir böyük datalar əldə edə bilirlər. Elektron formada və ya ki, belə başqa formalarda datalar əldə edə bilirlər. Böyük data, böyük ədədlər qanunu ümumiyyətlə nə deməkdir? Böyük ədədlər bu deməkdir, sizin bir əlinizdə bir gözləm var, bir təsadüfi dəyişən var, böyük bir təsadüfi dəyişən var. Buna deyək, population deyirdik, düzdürmü? Məsələn, deyək ki, Azərbaycan əhalisi, onun orta boyu, Azərbaycan əhalisi. Azərbaycan əhalisi çoxdur, yəni çoxdur, həddən artıq, belə deyək də, sayı gəlməz qədər, belə deyək də, 10 milyon nəfər, burada əhali var, 10 milyon nəfər əhali var. Biz 10 milyon nəfər əhalinin bir-bir yəni boyunu ölçmək yəni bizim üçün çox çətinlik törədir. Və həm də bunun nəyini biz bilmirik? Bunun biz riyazi gözləməsini biz bilmirik. Riyazi gözləməsi nəyə bərabərdir? Yəni bu X gözləmimiz yoxdur mu bizim? X bizim nədir? Azərbaycan əhalisinin orta boyu. Bunun riyazi gözləməsi nəyə bərabərdir? Biz bilmirik. Çünki bununla hal-hazırda faktiki onunla bağlı bizim nəyimiz yoxdur? Bizim bir belə deyək, informasiyamız yoxdur. Yəni orta boy haqqında belə. Çünki hər an kimsə böyüyür, kimsə vəfat edir, yeni adam dünyaya gəlir. Orta boy arasında dəqiqliklər arasında fərqli yəni. Düzdür. Yəni ədədlər çox olduğu üçün orta boy arasında mikro milli dəyişir əmələ gəlir, amma yenə də əmələ gəlir bu dəyişiklik. Fərq etməz. Məsələn, Azərbaycan əhalisini götürün, biz başqa bir şeydən də götürə bilərik, başqa bir təsadüfi dəyişən də götürə bilərik. Yəni fərq etməz. Biz seçmə edəndə nə edirik? Biz
bütöv bir, yəni məcmu haqqında fikir bildirmək üçün nə edirik? Burada müəyyən bir seçmə götürürük. Xırda bir seçmə götürürük. Seçmə götürürük. Sample deyilə seçmə götürürük. Və oradan məsələn deyək ki, Azərbaycan əhalisinin hər rayonundan 10 nəfər götürürük. Orta bölünü ölçürük və orta kəmiyyət əmələ gətirir və orta bir kəmiyyətlə yaş qrupları ilə götürə bilərik, klasterliyi falan fərq etməz. Yəni bunlar haqqında yəni statistika bölümümüzdə biz məlumat verəcəyik statistika dərslərimizdə. Sadəcə burada giriş olaraq qısa olaraq məlumat verirəm. Biz seçmə götürürük. Məsələn biz klasterliyirik. Hər rayondan qoca, yaşlı, cavan, uşaq müəyyən yaş seqmentlərindən, müəyyən cins seqmentlərindən götürürük. Rayon üzrə, bölgə üzrə götürürük. Təqribən bir 10 min nəfər götürdük, yəni 20 min nəfər fərq etməz. Hər bir rayondan götürdük və onların orta boyunu ölçdük və tapdıq ki, Azərbaycan Respublikasında yaşayan əhalinin orta boyu nə belə deyək ki, bir rəqəmə yaranır. Bir müəyyən bir kəmiyyət yaranır. Müəyyən bir deyək ki, məsələn bir X kəmiyyəti yaratdı bizdə. Bu bir X-imiz bizim nədir? Bizim aldığımız rəqəmdir, imkanlarımız daxilində aldığımız rəqəmdir. Bu X nə haqqında məlumat verir bizə? Bizə məcmu haqqında məlumat verir. Böyük ədədlər qanunu nə deyir? Böyük ədədlər qanunu deyir ki, siz bir seçmə götürməyin. Siz bir neçə seçmə götürün. Müxtəlif dövrlərdə, müxtəlif vaxtlarda bir neçə seçmə götürün. Və bu bir neçə seçmədən siz nə alırsınız? Müxtəlif nələr alırsınız? Mü1, Mü2, yəni ortalamalar, Mü3 və s. Mü-N. Okay? Mü-N. Bu ortalamaların da ortalamasını götürün. Burada nə alınır? Burada böyük ədədlər qanunu işə düşür. Bir başqa misal kimi onu izah edim sizə. Gəlin belə bir şey deyək. Deyək ki, sizin bir, yenə də onu simmetrik pulun üzərinə gətirmək istəyirəm. Simmetrik pulun üzərinə gətirmək istəyirəm. Deyək ki, məsələn, sizin bir pulunuz var. Bir simmetrik pulunuz var. O simmetrik pulun belə deyək də bir tərəfi, deyək ki, məsələn, head, bir tərəfi isə tail. Bir tərəfi qartaldır, bir tərəfi isə başdır. Siz bu bunların ehtimalları nəyə bərabərdir? 2-də 1-ə bərabər. Bu da ehtimal 2-də 1-dir. Bu da ehtimal 2-də 1-ə bərabər. Yəni siz deyirsiniz ki, mən bu pulu atsam, simmetrik pulu atsam və düşəndən sonra başın düşmə ehtimalı nəyə bərabərdir? 50%-dir. Həmçində qartalın düşmə ehtimalı 50%-dir. Lakin belə deyil. Siz 10 dəfə atırsınız, 9 dəfə düşür qartal, 1 dəfə düşür baş. Nə oldu? Yəni burada sizin hadisəniz sizin ehtimalınızdan fərqli bir şey əmələ gətirdi. Deməli, sizin etdiyiniz ehtimalla sizin hadisə arasında fərq oldu. Bura nə təsir edə bilər? Ola bilər siz düzgün belələmədiniz, atmadınız. Bəlkə atanda hava ona təsir etdi. Ola bilər ki, atarkən, nə bilim, tutarkən düzgün tutmadınız və s. Başqa, yəni xarici faktorlar da əmələ. Daxili faktor nədir? Pulun simmetrik olması. Siz deyirsiniz ki, mən pulun simmetrik olmasını özümdə nəzərə alıram və buna görə fikirləşirəm ki, ehtimal 2-də 1 olacaq hər bir tərəf üçün. Amma başqa ekzogen faktorlar da var. Bu ekzogen faktorları nəzərə almaq lazımdır. Baxın, əziz dostlar, ona görə də böyük ədədlər qanunu, böyük ədədlər qanunu nəyi sübut edir? Çalışmanın çox olduğunu sübut edir. Ki, məsələn, siz o simmetrik pulu 10 dəfə atdınız. 10 dəfə atandan sizə 9 və 1 rəqəmləri aldınız. 9 dəfə baş, qartal və bir dəfə də sizə nə düşdü? Head, baş düşdü. Amma siz onu təkrarlasanız, 500 dəfə, 1000 dəfə, 5000 dəfə atsanız, nə olacaq? Bu rəqəmlər gəlib bərabərləşəcək. Hər biri bir təqribən 500-ə yaxın bu düşəcək. Məsələn, 1000 dəfə atsanız, 500-ə yaxın da bu düşəcək. Demirəm, tamamən dəqiq 500 düşəcək, 500-ə yaxın düşəcək. Bu nəyi bildirir? Bu onu bildirir ki, sizin başınıza gələni siz bilmirsiniz. Sabah siz nə olacağı siz bilmirsiniz. Müəyyən bir, belə deyək də, biz biznes qurmaq istəyirsiniz. Müəyyən bir şirkət açmaq istəyirsiniz. Müəyyən bir dərs üzrə çalışırsınız. Müəyyən bir şeyi öyrənmək istəyirsiniz. Siz bir dəfə cəhd etsəniz, bir dəfə cəhd etsəniz, əlbəttə o alınmaya bilər. İki dəfə cəhd etsəniz, alınmaya bilər. Satış həyata keçirirsiniz. Yaxşı bir produktunuz var. Siz gedirsiniz, 10 nəfərə zəng edirsiniz. O 10 nəfərə zəng etdiyinizdən 8-i telefonu götürmür, ola bilər işi var. İkisi götürür, onun biri danışmır sizdən, biri də danışır, sizi yola verir. Düzdürmü? Amma siz düşünün, 100 dəfə zəng etsəniz nə olacaq? Bu 100 nəfərdən 80-i telefonu götürəcək. Bu 80-i telefonu götürəndən 40-ı sizlə danışacaq, amma sizin produktu qəbul etməyəcək. 40-ı qulaq asacaq, amma sonracı deyir ki, düşünərəm, yəni 40-ından 20-si. 20-si deyəcək ki, gəlin bir görüşək, onun sizinlə görüş qazanacaqsınız, onunla.
və 10 nəfərlə görüşdən siz produktunuzu realizə edib, ola bilər ki, 5 nəfərə satdınız. Düzdürmü? Bu nə oldu? 100 dəfə telefon zəngi. İndi düşünün, 500 dəfə olsa, 1000 dəfə olsa, bu nə deməkdir? O nəyi çox, qapını çox döyürsənsə, o qapı bir gün açılacaq. Bu, o mənaya gəlir. Yəni, siz ilahi ədalət gəlir, meydana çıxır. İlahi ədalət nədir? Çox çalışan, çox qazanır. Çox çalışan, çox şey əldə edər. Çox özünü inkişaf etdirmək istəyən, əlbəttə ki, başqalarına nisbətən onu inkişaf etməyə daha tez nəzərə çarpar. Və bu, böyük ədalət qanunu, böyük ədədlər qanunu ilahi ədalətin təcəssümüdür. Yəni, belə bir ona don qeydirsək, ilahi ədalətin təcəssümüdür. Burada da eyni ilə. Nə deyir? Siz istəyirsiniz ki, müəyyən bir məzmunu qiymətləndirəsiniz. Nə eləyin? Bir sample götürməyin. Yəni, bir dəfə götürməyin, orada məzmunu bir dəfə götürməyin. Bir neçə dəfə götürün və onları yoxlayın və onların ortalamasını əmələ gətirin. Yəni, ortalamasını qiymətlərin. Onda sizin qiymətiniz təsadüfi dəyişənin, məcmu təsadüfi dəyişənin orta qiymətinə daha yaxın olacaq. Dediklərimizi indi biz misallar üzərində və göstərək ki, bu necə əmələ gəlir, necə hesablanır. Düşünün, bizim belə bir nəyimiz var? Random variable x, yəni biz unknown population, yəni bilmədiyimiz, yəni deyəndirəm, bir məcmumuz var, bilmədiyimiz bir nə var, deməli, kəmiyyət və x təsadüfi dəyişəni var və təsadüfi dəyişənin, x təsadüfi dəyişənin, məcmu təsadüfi dəyişənin, yəni bir bilmədiyimiz bir riyazi gözləməsi var. Yaxşı, biz bu riyazi gözləməni necə qiymətləndirə bilərik, necə ala bilərik buna yaxın bir qiymət və ya istədiyimiz bir qiymət? Nəyini yerik? Biz bu təsadüfi dəyişənin 10 dənə, yəni potensial bir 10 dənə rəqəm götürürük, 10 dənə gözləm götürürük, deyək ki, məsələn, 1000 dənədir, 10-unu götürürük, ölçürük, məsələn, 1000 nəfər əhali var burada, adam var burada, 10 nəfəri götürürük, ölçürük orta boyunu və deyirik ki, hə, orta boy budur. Lakin, bir dəfə ilə ölçdüyünüz orta boy təsadüfi dəyişənə yaxın olmayacaq. Yəni, uzaq da olar. Olabilir, 10 nəfər seçəcəksiniz, seçdiyiniz 10 nəfər orta boy olacaq, məsələn, 1.50. Amma bu, Azərbaycanın əhalinin orta boyunun 1.50 olmasının anlamına gəlirmi? Və ona yaxın olması anlamına gəlmir? Xeyr. Deməli, siz çünki çox az bir qismi götürdünüz, ölçdünüz. Ki, məsələn, əgər Azərbaycan əhalisinin 1000 nəfər təsərrüf edirsə, 10 nəfər götürdünüz. Deməli, nəməli? 1-10 nəfər də götürməli. 1-10 nəfər də götürməli. Və onları da ölçməli. Və sonra o ölçdüyümüz rəqəmlərin, aldığımız qiymətlər yoxdurmu? Riyazi gözləmə. Onların ortalamasını tapmalıyıq. Və burada olduğu kimi. Deyir, yəni bizim götürdüyümüz bir rəqəm var, x-imiz var. Aldığımız bir, yəni x ölçümü, bir dənə x, mu x bir riyazi gözləmə ölçdük. Sonra x2 üçün bir dəfə də riyazi gözləmə ölçdük. Yəni götürdüyümüz sample-lardan söhbət ki. Bir də ölçdük. Nə alındı? Aldığımız qiymət olur. Yəni, hər bir x üçün bizim realizə etdiyimiz, yəni bir x1, x2 və xn var. Deməli, götürdüyümüz rəqəm var. x1, yəni sample götürmüşük. x1 sample götürmüşük. Sonra x2, s2 sample götürmüşük və s. Bu x-lərin, yəni götürdüyümüz sample-ların yenə də o təsadüfi dəyişən. Çünki təsadüfi dəyişəndən təsadüfi dəyişən götürmüşük. Və hər birinin nəyi var? x1, x2 və s. Bunun da x1, x2 və s. Və hər bir bu x1 və x2-nin nələri var? Hər biri bunun riyazi gözləməsindən paylanması var. Buna görə nə deyirlər? Buna riyazi gözləmənin, əhəmiyyət təsadüfi dəyişənin paylanma funksiyasıdır bu. Yəni bu nəyin ətrafında paylanıb? Bu riyazi gözləmənin ətrafında paylanıb. Məsələn, deyək ki, 10 nəfər götürmüşük və bizim x1-in 10 nəfərin riyazi gözləməsi, yəni onun orta boyu nədir? 1.60. Yəni biri var məsələn 1.55-dir burdadır, birinin yəni 1.75-dir, biri yəni 1.70-dir və s. Bunlar bu formada bölünüblər. Görürsünüz? Yəni burada arıcı olaraq şəkillər kimi də göstərib burada. Fikir versəniz görəcəksiniz. Deməli, x1 bura düşüb, x2 bura düşüb, xn də bura düşüb. Və biz bunun riyazi gözləməsini hesablasaq, müəyyən bir kəmiyyət əldə etmiş olacaq. Yəni, bu hissəni pozum. Kəmiyyət əldə etmiş olacaq. Deməli, eyni şeyi biz hər biri üçün eləyirik. X1 üçün eləyirik. Yəni, X1, bayaq göstərdiyim kimi, X1 götürülmüş sample üçün eləyirik. X2 sample, X3 sample hamımız üçün bir-bir edirik. Sonra nə edirik? Hər birinin riyazi gözləmələrini tapdıq mı? X1, X2, X3, XN.
Tapdıq mı hər birini? Daha doğrusu hər birinin ortalama tapdıq mı? Sonra onu nəyə bölürük? Onların sayına bölürük. Çünki biz bir dəfə götürməmişik. Yəni x-i belə deyək də bir sample götürməmişik. N sayda götürmüşük. Ona görə onu n-ə bölürük. Və biz nə tapırıq? Bir ortalama tapırıq. X x pay, yəni buna deyilir x ortalaması. X orta tapırıq. Və x ortanın forması belə yazılır. X üstü xətt formada. Yəni bəzi kəmiyyətlərə biz fikir verməliyik. Bəzi ölçümlərə fikir verməliyik biz statistikada və ya ekonometrikada. Aldığımız kəmiyyət necə hesablanır? Yəni bayaq dedim ki, x, yəni x xs-i götürmüşüksə, xs birinci sample-ı götürmüşüksə, yəni hər birinə eynidir x1, x2, xn üst-üstə gəlirik və bunların sayına bölürük. Yəni məsələn deyək ki, 10 dəfə götürmüşdüksə, hər birini, yəni üst-üstə gəlirik və bunların n sayı yoxdurmu? Hamısını bölürük n-ə. Yəni bu x-ləri tapırıq bir orta kəmiyyət. Belə. Bunu o birilər üçün də təkrarlayırıq. X2 üçün, X3 üçün və s. Təkrarlayandan sonra aldığımız bir kəmiyyət olur. Və burada, baxın, bizim paylanmamız vardı, düzdürmü? Probability density function X. X-in paylanması vardı. Müəyyən bir X, hər hansı bir X. X sample 1, X sample 2. Onun paylanması funksiyası, amma çoxlu sayda götürdüyümüz X-lərin ortasının, ortalamalarının paylanmasından görürsünüz fərqliyi var. Burada yastıdır, daha çox kənarlaşmalar çoxdur. Burada nədir? Daha dikdir. Dik nə deməkdir? Daha, yəni, ortaya yaxındır. Yəni, paylanma daha çoxdur. Fikir versəniz, bir ortanı götürsək burada, kənarlara görürsünüz, sapma azdır. Burada azdır. Sapmalar azdır. Daha yaxınlaşır burada. Amma buradakı halımızda nədir? Yəni, uzaq, daha çoxdur. Rəqəmlər daha çoxdur. Görürsünüz? Yəni daha uzaqlara paylanıb. Düşünün ki, biz ortalamanın ortasını götürmüşsə, boy olaraq götürmüşsə, orta boy məsələn burada götürmüşdüysə, məsələn 1.70 idisə, amma burada ortalamaların ortalarası olduğu üçün yaxınlaşır buna. Buna deyirlər standart error. Yəni ümumiyyətlə standart error var, belə bir kəmiyyət var. O buradan yaranır, buradan da hesablanır. Gördüyünüz kimi, deməli, aldığımız rəqəmlərin, aldığımız o x-lərin, x gözlənlər götürdüyümüz, yəni population-ı götürdüyümüz x-lərin, 10 hər dəfə götürmüşsə, hər birinin nə elədiyi riyazi gözləməsini tapdıq. Qayda burada işə düşür. Cəmin riyazi gözləməsini hesablamaq üçün nə edirik? Əlbəttə burada 1 bölünsün n vardı. Bayaq göstərdiyim kimi. Gəlin burada göstərim sizə. 1 bölünsün n vardı. Hardan çıxmışdı meydana bunu bildiniz. Çünki cəmlədik bunları və onun sayına böldük. Və burada görürsüz, 1 bölünsün n sabit olduğu üçün, çünki n sayımız var. Məlum olan bir rəqəmimiz var. Sabit olduğu üçün sabit hara çıxır? Riyazi gözləmənin qabağına çıxır və ona hasil olur. Və sonra nə olur? Bütün bu cəmlərin riyazi gözləməsi. Təbii ki, cəmin riyazi gözləməsi riyazi gözləmələrin cəminə bərabərdir, burada olduğu kimi. Və riyazi gözləmələr də nələrdir? Hər biri bir mü-dür. Və onları toplayırıq. Və onları nəyə bölürük? N-ə bölürük. Və bizim nəyimiz yaranır? Riyazi gözləmələrin, yəni sample-ların riyazi gözləməsi yaranır. Riyazi gözləməsi yaranır. Deməli, bu nəyə gətirib çıxarır? Biz məcmunu dəyərləndirmək üçün daha yaxın bir rəqəm alırıq. Daha yaxın bir ədəd alırıq. Düz, yenə də biz məcmunu qiymətləndirərkən, biz məcmunun nə olduğunu bilmirik. Amma aşağı-yuxarı bizim müəyyən bir təsəvvürümüz var. Orta boy, dünya əhalisi barədə. Ona görə biz müəyyən bir yəni dəyərləndirmə edir və ağla batan bir nəyə gəlib çıxırıq? Bir gözləmə, bir rəqəmə gəlib çıxırıq. Yenə də burada exogen faktorları var. Fərqi yoxdur. Yəni, heç kəs deyə bilməz ki, düz rəqəm almışıq, amma düzə daha yaxın rəqəm almışıq. Bu çox önəmlidir. Baxın, görürsünüz, probability density function x və x-in paylanması var burada, görürsünüz. Həmçində x ortaların paylanması var. X ortaların paylanması, bayaq dediyim kimi, x-in bir x-in paylanmasına daha da nədir? Daha da sıxdır, paylanma daha da sıxdır və funksiya daha da dəqiqdir. Yəni, x-in ətrafında bölünməsi daha dəqiqdir. Eyni şeyi biz nə üçün eləyə bilərik? Varyansı üçün eləyə bilərik. Varyans nə deməkdir? Yəni,
bu sapma üçün daha çox, sapmanı daha çox hesablamaq üçün göstərilir. Eyni qaydada hər bir dəyişən üçün varyans tapsaq bir, yəni x1-in variansı, x2-nin variansı population-ın variansına daha yaxın bir kəmiyyət alacaq. Eyni ilə burada variansın qaydası var, qanunu var, 1 bölünsün n. Çünki hər bir üçün 1 bölünsün n deyil və bunu mötərizə xaricə çıxanda nə ilə çıxarırıq? 1 bölünsün n-in kvadratı ilə çıxarırıq. Çünki 1-in kvadratı bölünsün n-in kvadratı və hər bir üçün variansını tapırıq. Yəni x-in yəni təsəvvür dəyişənlərin fərqi yoxdur, sample olsun, o da təsəvvür dəyişəndir. Təsəvvür dəyişənlərin cəminin variansı onların variansların cəminə bərabərdir. Sual verə bilərsiniz ki, hoca, burada bizim belə bir qaydamız vardı. Varyans x və y götürəndə nə edirdik? Biz x-in variansını götürürdük. Üstə gəlsin varyans y-i götürürdük, düzdür mü? Və üstə nəyə gəlirdik? Kovariyasiya x, y, düzdür mü? X, y vurulsun 2-yə, düzdür mü? Yaxşı, bunu gəldi, ya, ana o, bəs kovariyasiya o bilər, ana, hara getdi o? Ha, burada nə yaranır? X və y arasında, yəni biz ilk əvvəl bura girəndə, burada hesablayanda nə deyirik? Deyir ki, x1, x2, x3, x4 sample-ları götürürsə, onlar bir-birindən nədir? Biz belə düşünürük ki, onlar bir-birindən asılı deyil. Asılı olmayan dəyişənlərdir. Asılı olmayan dəyişənlərin də kovariyasiyası nəyə bərabərdir? Sıfıra bərabərdir. Ona görə bu haldakı bu kovariyasiya x, y sıfıra bərabər olaraq götürmüşük. Mən də vaxtında müəllim izləyəndə mən demişdim ki, o hara getdi? Yəni o var idi axı. Əvvəl düşünməmişdim. Bu sualı vermək üçün düşünməmişdim. Sonra düşünəndən sonra sualı verdim. Axtardım, tapdım, gördüm ki, yox, orada yəni kovariyasiya x y arasında kovariyasiya sıfıra bərabərdir. Çünki biz belə assume edirik. Belə bir nə edirik? Belə bir fərz edirik belə. Və o eyni qaydada x1 üçün varyans var, x2 üçün varyans var. XN üçün variansı var, hamısını hesablayırıq və nə edirik? Onların varianslarının ortasını tapırıq. Bu da nəyə bərabər olur? Gördüyünüz kimi variansların ortası bərabər olur. Ümumi variansa yaxın bir variant. Yəni biz ümumi varianslarını tapırıq və ümumi variansı tapandan sonra nə edirik? Görürsünüz, bunun da variansı, bunun da variansı. Axırı bir N kəmiyyəti nədir? N sayda variansdır. Yəni, 1-dən N-ə qədər varianslardır. 1, 2, 3, 4, N-ə qədər varianslardır. 1-ci, 2-ci, 3-cü, 4-cü, N-ə qədər varianslardır. Bu N kəmiyyətini nə edirik? Mötərizə xaricini çıxarıb vururuq ona, çünki N saydadır. Və N də mötərizə xaricini çıxanda bunlar ixtisar olunur. N kvadratını, N ixtisarını, orada qalır, N qalır. N qalır. Mu x də N-ə bölür. Yəni, bunun vasitəsini göstərdik ki, yəni, N sayda bizdə, deməli, sample varsa və o sample-ların variansını biz hesablayırıqsa, o hesablanmış variansların ədədi ortası, sadəcə bir ədədi ortası nəyi verir bizə? Onların sample variansı yaxın bir varians verir. Eyni ilə, orada da belədir, variansların necə biz riyazi gözləmələrin bir neçə sample götürmüş riyazi gözləmə vasitəsilə məcmunun riyazi gözləməsini biz deməli, qiymətləndirirdiksə, burada da eyni ilə variansı da belədir. Götürdüyümüz sample-lar varsa, onların variansları ilə, o variansların ortası ilə biz ümumi variansı yaxın bir varians alacaq biz. Elə əziz dostlar, təşəkkür edirəm videomu izlədiyiniz üçün. Bizimlə qalın, bizim kanalımıza abunə olun, yeni videoları izləyin. Yeni videolar olacaq bu seriyadan və başqa elmlərin seriyasından. Təşəkkür edirəm, sağ olun.